Salam dəyərli dostlar, hər birinizi xoş gördük. O gün sonuncu çıxışımda sizə dediyim kimi yol üstəydim və getdim gəldim. Bu dəfə tamam fərqli oldu, çox fərqli oldu. Çox yüksək əhval-ruhiyyə ilə qayıtmışam. Fərqi bir neçə amillə izah edə bilərəm ki, həm işğaldan azad olmuş ərazilərdən keçdim, çox çəkmişəm, o qədər çox çəkmişəm ki, bəlkə də saatlarla onu belə deyim, qaydasına salıb montaj edib sizlərə təqdim edə bilərəm. Əlbəttə ki, orada bəzi nüanslar var, onu fikirləşib hələ götür-qoy eləyəcəm, onu vermək olar, yoxsa olmaz. Və ən başlıcası oldu ki, ön cəhbədə, ən ön cəhbədə, yəni oradan o tərəfə döyüşçülərimiz yox idi, düz ora qədər getdim Ağdərə Kəlbəcər bölgəsində və qürur duydum. Mən düşünürdüm ki, yəni ön cəhbədə olan, düşmənlə üzbəyüz olan əskərlərimizdə istər-istəməz yorğunluq olar, istər-istəməz nəsə çatışmazlıqlar çox ola bilər. Amma gördüm, hər şey qaydasındadır. Doğrudan da qürur duydum. Orada qazilərlə getmişdik. Hətta general qardaşımız, mərhum qardaşımız Polad Həşimovun qardaşı da bizlə getmişdi, İlham Həşimov. Orada əskərlərlə xeyli söhbət elədik, onların ruh yüksəliyi, onsa yüksək idi. Biraz da o bizim dövrümüzlə müqayisəli təhlillər apardı, onlara belə deyim ki, mənəvi qida verməyə çalışdıq. O qədər maraqla dinləyirdilər. Biz düşünürdüm ki, bəlkə də artıq başları döyüşə qarışıb, belə şeylərdən uzaq düşüblər, amma çox həzz aldım doğrudan da. Və orada bir yerə də getdik. Hamımız getmədi, çox adam getmişdi bizdən, amma hamımız yox, bir neçə nəfər, həmçinin mən elə bir yerə getdik ki, orada bir cığır açıblar, yəni bir yol açıblar, ora düzdür, nəzarət edirlər, amma deyir, bu yolu saxlamışıq ki, qaçan, çıxan ermənilər çıxıb getsin. Bizim məqsədimiz insanı öldürmək deyir, bizim məqsədimiz torpağımızın azadlığıdır. Geçsinlər öz ölkələrində yaşasınlar. Hərçənd ki, o həmin ölkə dedikləri də Azərbaycanın tarix torpaqlarıdır. Amma hər halda indi beynəlxalq hüquq Ermənistan dövləti kimi tanıdığına görə hələlik bu dövr üçün öz dövlətləri sayılır. Ona görə də bilirsiniz, o qədər maraqlı şeylər gördüm ki, yəni Qarabağı almışıq da deyə bilərik az qala. Yəni o dərəcədə o hər şey çox əziyyətlər çəkiblər. İndi bu sujetin, bu çıxışımın axırında getdiyimiz yolların bəzi münasib bildiklərimi çalışacağım bu videonun arxasına qoşum. Ona da baxasınız, görəsiniz o əsas keçdiyimiz yollar deyir, o aralıdan görünən o dağlar, o mənzərələr. Görün nə cür yerləri vaxtı ilə bu yaramazlar mənimsəyib at oynadıblar. Çox xoşuma gəldim. Amma tələskənlik deyir cəmatımız, məsələn, bugün prezident yenə də bir neçə kəndin azad olunmasını rəsmən bəyan elədi, amma hamı deyir və Şuşa nə oldu, Laçın nə oldu, mən sizə bir sir deyim, Laçına hələ var, Laçın şəhərindən bizim ordumuz təxminən 7 kilometr aralıdadır, Şuşanın özünə 2 kilometrdən bir az çox. 2,5 kilometr deyək, aralıdayıq. Biz siz ayrı-ayrı ola bilər kəşfiyyatçılar, xüsus təyinatlar gedib dəyib gələ bilər, hətta çəkə də bilər. Mən də bir videoda gördüm, cıdır düzündə kimsə çəkib, amma oranı tam almağımıza bu dəlalət eləmir. Təbii ki, istiqamət almaqdır. Çünki Xankəndi, Şuşa və Laçın alınmasa bu müharibənin bitəcəyini, hədəflərimizə çatacağını deyə bilməliyik. Bu da mütləq olacaq. Təzyiqlər də var. Ötən söhbətimdə dedim ki, müharibəni uzatmaq istəyənlər adlı videomuzda bəzi detallar dedim. Biziz 5-ci kolonun başı əzilsə də Azərbaycanda, amma yenə də yəni Rusiyaya işləyən təşkilatlar, ayrı-ayrı adamlar, fərdlər dayanmadan yazırlar. Məsələn, onlar tutaq ki, döyüşdə şəhid olan Azərbaycan əskərinin videosunu ermənilərdən alıb onları paylayırlar, paylaşırlar, həm psixoloji güya təsir eləmək istəyirlər, həm də yəni bu bizə lazım deyil filan filan insanların əlini soyutmaq istəyirlər. Amma bunlar mənasız şeylərdir. Bugün artıq şəhidlik məktəbi yaranıb. Düzdür, 93-cü ilə keçiddə də artıq o yaranmışdı. Yəni şəhidlik nə olduğunu insanlar anlayır. Amma bugün də var. Görürsünüz, ana öz
övladının tabutunu götürür, gözündən də yaş çıxmır. Eybi o, vətən üçün olsun. Ötən dəfə dediyimiz dostumuzun övladı şəhid olub, o da yəni, danışdı ki, mənim də canım qurbandı, o biri oğlumun da canı qurbandı bu vətən üçün. Belə hallar olur. Analar var, ağlamır, deyir, əsas vətənimiz azad olsun. Əgər müharibə qəfil dayanarsa, mən bağışlamaram. Amma axıra qədər gedərsə, Azərbaycan bütövləşərsə, onu da bağışlayam, onda rahat ola bilərim. Onda bilərəm ki, oğlum hansı yol üçün şəhid olur. Belə bir şeylər var. Bugün də yazırlar, Wagner adlı bir qrup var, təşkilat var, belə deyək, Rusiyaya məxsusdur. Xüsusi təyinatlı muzdurlardır. Yadınızdasa Belarusda da bu Wagner'lə bağlı o təxribat yaratmağa Rusiyadan göndərilən xüsusi hazırlanmış belə deyək də pulla döyüşənlər də onlar. Bəziləri deyir Putinin şəxsi kurasiyasındadır. Bəzisi deyir, nə bilim, ayrı-ayrı gizli təşkilatların qruplaşmasıdır. Silahlı dəstələrdir. PKK kimi, CPG kimi və digərləri kimi Liviyada, Suriyada da onlar vuruşmuşdu. Belarusa da gəlmişdi, amma hərəkət eləməmiş. Onların artıq böyük əksəriyyətini prezident Belarusun prezidenti həbs elətdirmişdi. Elə Rusiyanın aralarına dəyməyi də bundan ilər gəlir. İndi deyirlər Şuşada, artıq bugün sosial şəbəkələrdə görürəm, Şuşada güya Wagner qruplaşması var. Bilirsiniz, bu Amerika Terminatoru deyil, bu başqa planetdən gələnlər deyil. Ətdir, sümükdür, insandır. Və bizim təyyarələr, artıq onu da deyim ki, biz orada olanda artıq 2 gündür təyyarələrimiz hücuma keçir. İndiyə qədər keçməmişdi. İşıq da, deyəsən, xarab oldu. Eybi yox, əsas söhbətə qulaq asın. Cazə verin, mən bunu çıxardım. Yox, düzəldim. Təbii olsa yaxşıdır hər şey, yoxsa kəs doğura təzdən işıq yananda danış. Bunlar mənim üçün mənasız şeylərdir, əsas söhbətdir. Necə ki, evə qonaq gəlir, işıq da sönə bilər, çıraq da keçə bilər, təzdən yana bilər. Bunlar əsas söhbətin məhzidir. Və Wagner deyir ki, oradadır və bizim təyyarələr, mən gördüm bu Ağdərə Kəlbəcər bölgəsində, gördüm təyyarələrimiz necə gedir. Biz o müharibənin lap o içlərinə gedib onları görməyin özü bir bir qürur deyək, bir dəhşət də var idi içində təbii ki, baxırsan və əskərlər, belə deyim ki, tükü tərpənmir ki, atırlar, vururlar. Əslində bizimkilər dedi ki, biz bu dəqiqə girib ala bilərik o qarşıdakı məntəqələr deyirdi. Amma deyir, atəş kəsdir, biz onlara riayət edirik. Bizi atanda həmin hədəfləri vururuq. Əgər bizə hücum olarsa, onun qarşısını alırıq. Başqa heç bir şey. Amma yenə də deyirəm, o çəkdiklərimi sizlərə göstərəcəm, orada necə gözəl söhbətlər oldu, necə gözəl, maraqlı danışıqlar oldu və orada Polat Həşimovun qardaşı da maraqlı söhbət elədi əskərlərimiz üçün, o generala, mərhum generalımıza nə qədər sevgi olduğunu vaxt ilə onlara rəhbərliyə eləyən insan olub. Orada bir əskər dedi ki, təsəvvürüm bu Polat Həşimova təzə Mercedes veriblər. Elə hərbisiyə gəlib haradasa çatışmazlıq var imiş, təmirə ehtiyac olan bir yer var imiş. Oradan bir zabitlərdən birini çağırıb ki, alın bunu, bu maşını apar Gəncədə ya haradasa, dəqiq bilmirəm, Göygöldə ya Gəncədə deyir, dəyər dəyməzinə sat, gəlin buranı düzəldək. Burada əskərlər tutaq ki, üşüyə bilər, əskərlər əziyyət çəkə bilər. Yəni, belə adam olub, belə adamların gərək qədrin bilək, necə ki bilirik və nümunə var. Davam edir. Amma yenə də 5-ci kolon bir ara 10 şəkillərin yığışdırılmasını istəyirdi, 10 şəkillərinin olmamasını istəyirdi. Amma getdi, yadınıza gəl, Sumqayıtda da Türk bayrağını çıxardırdılar. Amma indi həmin o bayrağı çıxardan insanlar Türkçülük, Türkiyə, canım Türkiyə deyirlər. Belə insanlar həmişə olub, otel otağında qətl filmi var. Bax, orada da elə o mövzudan gedir. Yəni, o yalancının ortalığa özünü doğrucu kimi çıxartması kimi amillər var. Hər insanlara var, amma gərək onlara mənasız yanaşaq. Polad Həşimovun o üşümək məsələsindən danışanda, onun danışanda yadıma bir şey də düşdü.
Yani orada baktım uşaqların, yani əsgərlərimizin, qardaşlarımızın, övladlarımızın demək olar ki, heç nəyə ehtiyacı yoxdur. Amma qarşıdan soyuq gəlir. Əgər kimsə bizə baxan, dinləyən varsa, növbəti dəfələrdə tutaq ki, o batinka deyirlər. Qalın batinka olarsa, bax buna məncə ehtiyac var. Düzdür, onlar dedi, heç nəyə ehtiyac yoxdur. Mən görürdüm. Sonra qar yağarsa isidici, məsələn, odun peçi. Odun çoxdur orada. Meşəlikdir. Odun çoxdur, amma odun peçi turbası ilə, o qatlanacağı ilə bir yerdə, bax onlardan apara bilsə, sonra nəyisə düzü qurmaq üçün, təşkil eləmək üçün çəkici ehtiyac var, 40-lıq, 50-lik belə deyək, mismara ehtiyac var. Yəni bunlara bana yemək təsəvvürüm, biz getdik orada, bizim qabağımıza süfrə asdılar, güya biz yardım aparmışdı. Meyvə, şirniyyat, nə bilim, çay. Hətta dedilər bizdə siqaret gətiriblər, qalıb orada kif verə bilər də. O siqaret çəkən bizim dəstədən olan siqaret çəkənlər hərəsini ki, qutu siqaret də verdilər ki, bizdə çək, bir nəfər çəkilir, o da nə qədər çəkəcək gedir. Amma gələn hamısı daha çox siqaret gətirir. Yəni tərbiyəli uşaqlar idi, amma çox cəsur uşaqlar idi. Dedim, bəs bu neçə vaxtdır müharibə başlayana kirdən ölmüşsüz burada? Dedilər, yox, göstərdilər orada çox gözəl düzəldiblər, o duş deyirlər də, çən kimi, kapronla, elə gözəl düzəldiblər, girirlər, su da var, orada bulaqlar doludur orada, hər şey, hələ qızdırıcı da var, hər şey də var, o barədə də yaxşıdır məsələ, mən yenə deyirəm, çox xoşuma gəldi, çox başınızı ağrıtmaq istəmirəm, özüm də yol gəlmişəm, biraz yorğunam. İnşallah çəkdiklərimi bir gözdən keçirdim. Çox çəkmişim, yenə dedim. Gözdən keçirdim. Onlardan müəyyən qədər sizi yormamaq şərti ilə az-az sizlərə təqdim edəcəm. Yenə deyirəm ki, o təxribatçıların, 5-ci kolonun söhbətlərinə fikir verməyin. Qələbə bizimdir. Mən indi orada olanda buna bir daha əmin oldum. Yəni içimdə insanım, içimdə müəyyən şübhələr, müəyyən nəsə ehtiyatlılıq var idi, amma bu dəfə çox əminliklə ən yüksək, Qarabağın ən yüksək zirvəsində olduq və hər şey gözümüzün qabağındaydı. Yəni Qarabağın azadlığı 2x2-dir. Amma sadəcə gözləyirlər ki, çıxanlar çıxsın, qalanı qalsın. Qalan da özü bilər, da o taleyin işidir. Belə bir də nəzərinizə çatdırım ki, çox təhqirlər yazırlar, onlara siz cavab verin, mən hər saat cavab verə bilmirəm, yolda oluram, səfərdə oluram. Ya cavab verin, ya bəyənin, paylaşın ki, zərər vurmasınlar. Bax, Qarabağ haqqında çəkdiyim iki sujetimizi şikayət edib pozdurublar. Yəni, YouTube pozub, elə edin ki, bu olmasın. Yəni, doğru olanları biz çatdırırıq. Bu qədər. İnşallah davam edəli, yorğunluğumu nəzərə alın, işığın qısa qapanma verməyin nəzərə alın. İnşallah görüşək. Sevincliyəm amma həm də yorğunam. Bunu elə çəkim, sizin üçün hazırlayayım. Davamı olacaq inşallah. Sağ olun, salamat qalın.